Yusif Əzimzade. Yusif Əzimzade 1917-ci il fevralın 22-sində Bakıda fəhli ailəsində doğulmuşdu. Sənaye texnikumunda tələbə ikən öz şiirlərini Ədəbiyyat qəzetində Gənc İşçi, Yeni Yol və Azərbaycan gənclərində müntəzəm çap etdirmişdir. Onun əsərləri müstəsna hallarda Əzimzade Yusif yaxud Yusif Əhədoğlu imzaları ilə çap edilmişdir. Abşeron Kalxozçusu qəzeti redaksiyasında ədəbi işçi, katib, 1942-1944-cü illərdə isə Ədəbiyyat qəzetində, İnqilab və Mədəniyyət jurnalında ədəbi işçi, nəsr şöbəsinin müdiri vəzifəsində çalışmışdır. Anacan piyesinə görə musiqili teatrların Ümumiyyətlik Festivalının laureati diplomuna layiq görülmüşdür. Həmişə borcluyuq kitabına müəllifin ayrı-ayrı illərdə yazılmış hekayələrindən, o çəklərindən, bədii publisistik məqalələrindən, cəhbə və yol qeydlərindən daxil edilmişdir. Yazıcı istər bədii, istərsə də sənədli əsərlərində şəxsən görüb duyduğu, şahid olduğu hadisələrdən və insanlardan söhbət açır. Yazıcı 1984-cü il mart ayının 6-sında Bakıda vəfat etmişdir.